düzəlişmələr 2009-cu ildə fəaliyyətə başlayan Avropa İttifaqının Şərq Tərəfdaşlığı proqramı 6 ölkəni Azərbaycan, Gürcüstan, Ermənistan, Ukrayna, Moldova və Belarus əhatədir. Artıq bu ölkələrdən 4 həmin proqram inteqrasiya olunubdur. Şərq Tərəfdaşlığı proqramı nədir? Bunun əhəmiyyəti nədir həmin ölkələr üçün? Yəni ki, inteqrasiya olunubdur. Siz elə bir sanki artıq baş vermiş hadisəni təsvir edirsiniz. Amma bu baş verən hadisə yalnız ondan ibarətdir ki, onlar bu sənədi imzalayıblar inteqrasiya barəsində. Öz istəklərini bildiriblər ki, inteqrasiya başlayırlar. Amma bu inteqrasiya uzun prosesdir. Onun ha vaxtsa bir artıq bir baş tutmuş hadisə kimi təqdim edilməsinə hələ xeyli var. Amma bu yolda bəzi hadisələr baş verir. İlk əvvəl Moldovaya, Gürcüstana vizasız gediş-gəliş hüququ verdilər. Sonra bu hüquq Ukraynaya verildi. Ukraynanın başına xeyli qəza və qədər gələndən sonra, torpaqlarını itirəndən sonra, vətəndaş müharibəsi başlayandan sonra, təcavüz qurbanı olandan sonra, şəhərdəki bazarlarını itirəndən sonra, bəli, Ukraynaya verildi. Nəticədə, o ləyəqət inqilabı ki deyirlər, 14-cü ildə baş vermişdi, revolusiya gidmişdi. Bu rəyyət inqabının nəticəsində 42 milyon əhalisi olan Ukrayna dönüb olumunda 35 milyon əhalisi olan Ukrayna. Yəni 7 milyon Ukrayna vətəndaşı bir hissəsi şərqə, bir hissəsi qərbə köçüb gedib. Rəyyət əxs etmiş Ukraynadan köçüblər. Və indi bezliyiz nəticəsində yenə fikirləşdirilər ki, 1-2 milyon olan da daha yaxşı qismət, daha yaxşı tali naminə ölkəni dərk edəcəklər. Qaldı hər tərəfli əməkdaşlıq müqaviləsinin siyasi mahiyyətinə. Yəni, bu müqavilə oldu da, olmadı da, amma Avropa Birliyi ilə əməkdaşlıq yolları açıq idi. Məsələn, bu müqaviləyə qoşulmamış Rusiyanın xarici dövrəsinin şir payı Avropa İttifaqının payına düşür. Amma bu müqavilənin siyasi mahiyyəti var idi. Polşa və İsveç vaxtı ilə Avropa Birliyi çərçivəsində bu təklif irəli sürəndə bu müqavilə vasitəsilə bir çox postsovet ölkələrinin Rusiyanın təsirindən qopartmağa çalışırdılar. Və bu da alındı. Və bu da alındı. Əvvəla Rusiya onların çoxunu o yaratdığı, törətdiyi etnik ərazi münaqişələri vasitəsilə özündən küstürmüşdü. Sonra isə bu növbə gəldi, çatdı Ukraynaya. Ukraynanın hakim zümrəsi bu tələni görmədi və ya gördü, amma bu öz faydası, millətin faydasından, dövlətin mənafiyindən, milli mənafiyindən daha üstün tutuldu və getdilər həmin tələyə düşdülər. Krımı itirdilər, Donetsk, Luganski itirirlər və orada da vətəndaş müharibəsi gedir. Rusiya ilə böyük itkilər dəydi. Rusiya sanksiyaların hədəfi oldu və iqtisadiyyatına da böyük geriləmə başladı. İndi bunu tətbiq etmək istəyirlər Ermənistana və Azərbaycana. Ermənistan getdi imzaladı. Çox yaxşı. Gəlin düşünək, Ermənistan nə qazandı? Bu müqabiləyə görə Avropa Birliyi Ermənistana Avropa bazarında sərbəst fəaliyyət götürməyə icazə verir. Amma Ermənistan hansı malı var ki, getib onu Avropa bazarında satsın? Heç bir malı yox. Amma eyni zamanda bu qarşılıqlı güzəşlər nəticəsində Avropa malları Ermənistanda daha sərbəst satılacaq. Yəni bu Ermənistanda az çox nə isə bir yerli sənaye vardı, kənd təsərrüfatı vardı, onu da məhv edəcək. Niyə görə? Çünki Ermənistanda birincisi tədiyə qabiliyyəti olan alıcı kütləsi böyük deyil. İkincisi də ki, Ermənistanda rəqabətə davamlı, Avropa kimi iqtisadi nəyinə rəqabət davamlı sənaye və istehsalat sahəsi yoxdur. Daha orada bir şey var ki, bu müqaviləni imzalamış dövlət Avropa standartlarına uyğun siyasi sistem qurmaqda davam etməlidir. Ermənistanda onsuz da parlament sisteminə keçid barədə qanun qəbul etmişdir. 18-ci ildə görə ki, əsas hakimiyyət mərkəzi parlament olacaq. Amma bu zahiri əlamətlərdən əlavə əhalinin keyfiyyəti də adlanan bir məfhum. Yəni, erməni xalqının keyfiyyəti elədirmi ki, o gəlib Avropa
dəyərlərinə uyğun yaşasın. Xeyr, arxaik, orta səviyyə, orta əsrlər səviyyəsinə köklənmiş, geridə qalmış, yırtıcı bir siyasi mədəniyyət, demək ki, Ermənistanda hökm sürən siyasi mədəniyyət. Və imzaladı, imzaladı, fərqi yoxdur. Erməni xalqı başqa xalqlara düşmən kimi yanaşan, ərazi edilən iddialarını geri çəkməyən, siyasi xəyalpulluqlarla yaşayan, qanuna hörmət etməyən, ilk fürsətdə zorakılığa üstünlük verən bir insan toplumu olaraq qalır. Və bizdə siyasi səviyyədə işidirəm tez-tez ki, hökuməti qınayırlar ki, niyə imzalamadı? Əvvəla imzalamadı çox sadə səbəbdən, ona görə ki, Azərbaycan hakimiyyətinə, bizdə hökm sürən üsul idarəyə, Avrupa dəyərləri deyilən şey nəsinə tamamilə yaddır. Ne yani insan haqları, vətəndaş haqları? Yox, bizdə belədir. Mən rəisəm, siz səfihsiz. Siz rəisiz, mən səfihəm. Və bu sualı qanundur. Allahın üzünə ağ olmaq olar, amma rəisin böyüğünün üzünə ağ olmaq olmaz. Bu bizdə deyilən şeydir. Hər bir kişi müdür özünə Allah sayır. Amma ondan böyük daha rəis, o daha böyük Allahdır. Yəni bu çox Allahlıq sistemində, bu bütpərəsi sistemində Avrupa dəyərlərində yer yoxdur. Avrupa dəyərlərində bir dənə şey var. Qanun ali. Bizdə bəzən yazılır. Qanun şahdır, şah qanundur. Avrupa'da birincidir. Qanun şahdır. Bizdə isə şah qanun. Və şahlarımız da sayı çoxdur. Naxçıvanda xandır, burada Bakıda şahdır, orada icabaşıdır. Onlar hamısı şahlar. Ona görə də qanunlar işləmir. Və bu hətta imzalansa belə, mən sual verirəm, Azərbaycan əhalisinin siyasi mədəniyyəti düşüncə tərzi dəyişəcəkmi? Düşünmürəm. Və həmin orta əsrlərə köklənmiş, ən yaxşı halda Sovet avtoritarizminə köklənmiş təfəkkür tərzi olaraq qalacaq. Bir an içində insan siyasi mədəniyyətinə şans olur. O siyasi mədəniyyəti kakamül yoluyla, 10 illərlə, bəlkə 100 illərlə təyibir edirlər. Bunun üçün aşağıdan başlamaq, həm yuxarıdan başlamaq lazımdır, həm aşağıdan baxmaq. Yuxarıdan başlamaq üçün əlbəttə ki, uğurlu misal kimi göstərirlər, Lü Kuan Yu Singapurda rüşvətin kökünü kəsdi və ya Xatəşvili gəldi hakimiyyətə Gürcistanda aşağı səviyyəli rüşvətin kökünü kəsdi. Amma yenə də sıçrayış baş vermir. Yaxşılığa doğru kəskin dəyişiklik baş verir, amma sıçrayış baş vermir. Yenə o cəmiyyət özünün arxaik təsəvvürlərini həyata keçirməyə çalışır. Mən çox ümid edərdim ki, Avropa İttifaqı ilə hər tərəfli əməkdaşlıq sadəcəsi imzalansa da, imzalanmasa da, imzalanmasa da. Azərbaycan cəmiyyətində o təkamül yolu ilə irəliyə doğru bir hərəkət başlasın. O ki qaldı, o müqavilə imzalansa, mən konkret olaraq Azərbaycan nə isə əldə etməyinə inanmıram. Heç nə inanmıram. Çünki bizim Avropaya aparıb satmağa heç bir malımız yoxdur. Avropa malları onsuz da uğurlu satılır Azərbaycanda. Və Azərbaycanda sıçraya şansı bir sənaye inqilabını baş verəcəyini inanmıram. Hakimiyyətin qabiliyyəti elə deyil ki, bunu həyata keçirsin. Və həm də ki, Azərbaycanda hər hansı bir demokratik islahatın keçiriləcəyinə ümidim yoxdur. Çünki hakim zümrənin bir qayəsi var, kibin doldurmaq. Müxalifətin, ənənəvi müxalifətində bir qayəsi var ki, gəlib ona qoşulmaq və onun yerini su yenə kibin doldurmaq. Başqa bir şey yoxdur. Zərdüş müəllim, ötən 8 il ərzində Azərbaycan hər tərəfi sazişi imzalama, hansısa adımı atıbmı, hansı işləri görürmü və yaxud görməlidirmi və Azərbaycanın Avropa İttifaqı bazarının çıxara biləcək məhsulları Rəqəbdə davamlı məhsulları var mı? Əvvəla bu illər ərzində danışıqlar gedib, sözsüz. Xarici İşlər Nazirliyində cənab Mahmud Məmmədquliyev bu danışıqlara məsul olub. Savadlı, bacarıqlı diplomatdır, bu danışıqlara aparıb. Amma o da rəhbərliyin göstərişi ilə ona deyiblər ki, danışıq apar, amma müqaviləni imzalamaq həddinə gətirmə. O da belə deyib. İndi İlham Əliyev getmişdi Brüsselə, danışıqlarda iştirak elədi. Söz verdi ki, bəli, artıq az qalır və biz imzalamalıyıq. Təbii ki, Avropa İttifaqı da bu müqavilənin mətninə xeyli dəyişikliklər elədi. Ukrayna başına gələn əli müsibətindən sonra onlar başa düşdülər ki, bu müqaviləni nə Ermənistan Azərbaycan qəbul eləməyəcək, nə də Belarus qəbul eləməyəcək. Ona görə oradan bir çox maddələri çıxartdılar.
Məsələn, Ukraynanın imzaladığı müqavilədə belə bir maddə vardır ki, Ukrayna Avropa İttifaqının təhlükəsizliyi üçün zərri olan adımları atacaq. Sağlayın olur. Avropa İttifaqının təhlükəsizliyi hara, Ukrayna təhlükəsizliyi. Avropa İttifaqının əsas rəqibi, ona rəqib kimi Rusiyanı görürlər. Demək, Ukrayna bu müqavirini imzalayıb özünə öhdəlik götürür ki, mən Rusiyaya qarşı olacaq. Bunu Avropa yazmışdır. Və Ukrayna bunu imzaladan görə Krimi da itirdi, Donetsk Luqansk da itirdi. Ermənistan da bunu başa düşdü və ona nail oldu ki, şeyi çıxartdılar, həmin maddəni çıxartdılar. Bizlə imzalanacaq müqavirədə də həmin maddə yoxdur. Yəni, biz Avropa İttifaqının təhlükəsinə təminat edə bilmərik. Bizim öz təhlükəsimiz vardır. Belə əlləri yağlı çəksinlər Ermənistan başına, biri Qarabağ şeyindən, təcavüzündən qutarsınlar. Eləmirlər ki. Və biz də onların təhlükəsinə təminat edə bilmərik. İkincisi, bazarların açıqlayı bizim satmağa malımız yoxdur. Yoxdur. Çünki hakim zümrənin sabahı, qabiliyyəti o səviyyədə deyil ki, onlar hansısa rəqəbədə davamlı məhsul buraxa bilən müəssisə yaratsınlar. Onlar nə bacararlar? Dükkan açsınlar, sağlıq sarayı, yaşayış evi çıxsınlar və bir də rüşvət alsınlar. Bu onların qabiliyyətidir. Ondan yuxarı qabiliyyət savad yoxdur. Yoxdur. Ona görə bu müqavilə imzalandı, Azərbaycan iqtisadi inkişafına təsir göstərmək. Sonuncu adımlar da oldu ki, Avropadan gələn maşınlara 100% şey buyurdu, əlavə rüsum buyurdu. 100% nə qədərsə rüsum buyurdu. Yəni, bu onların qabiliyyətidir. Yəni, mən hakim cəmiyyətinin qabiliyyətini bildiyimizdən, mən biləyim ki, bu müqavilənin imzalanmasının Azərbaycan bir dövlət kimi, xalq kimi işin qabiliyyətidir. Sərdiş Bəyəm, Dağlar Qarabağ problemlə toxundunuz. Ermənistan Avropa İttifaqına imzaladığı əmin sadəcə Dağlar Qarabağ münaqişəsində Ermənistanın aynası bir üstünlüyü biləcək mi? Nə Avropa İqtisadi, Avrasiya İqtisadi Əməkdaşlıq İttifaqına, Gömrük İttifaqına daxil olanda, nə də Avropa İttifaqına İttifaqı ilə müqavilə imzalayanda Ermənistan Qarabağla bağlı heç bir imtiyaz qazanmadı. Əksinə, o müqavilədə bir daha təsdiq edədilər ki, dövlətlərin ərazi bütövlüyünə riayət edilməlidir. İndi düzdür, yalandan orada şibən qopardıblar, bayram elə qoyarlaşdırırlar ki, ay gör, nə orada yazdılar ki, öz müqədəratını təyin etmək buna hürmət edirlər. Bu bütün beynəlxalq müqavilələrdə həmin hüquqa hürmət edirlər, amma onun dəyəri var, qədəri var. Mən də məsələn, mən şəxsən, Dağlı Qarabağ ermənilərinin öz müqədəratını təyin etmək hüququnu tanıyıram. Amma onlara deyirəm ki, bu müqədəri təyin etmək hüququnun 5-6 dərəcəsi var. Ən yuxarı dərəcəsi müstəqillik, ona sizin hüququunuz yoxdur. Amma Azərbaycan daxilində, hansısa muxtar qurum kimi, buyurun, gəlin, yaşayın. Bu, öz müqədərisi muxtar qurumda təyin edilir. Necə ki, Sovet dövründə də var idi və eləyirdilər də. Erməni dili də, mədəniyyəti də, dini də, hamısı azadıydı. Amma arpanız artıq sürüb, şaxa qalxanda, gəlib arpa tələb edəndə alırsınız müharibə və cəza və tanınmamaq, Dağlıq Qarabağ tanınmır. Və bu Avropa İttifaqı ilə bağlanmış hər təbirli sazişdə də Ermənistan Qarabağla bağlı heç bir imkaz əldə etmədi. Sədiş Bəyəm, təşəkkür edirəm, sahabə üçün, haqqınıza görə.